Allah hoşta vakit biz Allah'tan narazı olalım. Unutmasan sen de bir gayet öz ve gör neyin var neyin yok. Neyin var neyin yok. Bakın bir dən size söz deyim. Bir sözü dua eləyəndə nə tövsiyə ediblər bizə dua eləyərkən. Deyiblər çalışın bir şey ki istəyirsiniz Allah'dan. Yox da xeyindir sən de ona göre istəyirsən de neyse Allah'dan. O ki əlində yoxdur neyse istəyirsən. Ədəb budur ki deyirlər duanın ədəblərindən biri budur. Neler ki Allah sənə verir, bir iki dənəsini yada sal, ondan sonra dinlə mənə bunu ver. Birdən-birə mövzuya elə alnımı qoyan kimi səcdə Allah vermədin, ne oldu, dünən deyirdim sənə, ya verirsən bunu mənə, belə mövzuya daxil olmazlar. Ədəb budur ki, insan deyə Allah, bir şey istəmişdim, keçən dəfə vermişdim, mən səni tanıyıram. Falan neyməti də vermisən mənə, özü heç verməməliydin mənə, vermisən mənə. İki dənə, üç dənə, dörd dənə neyməti say. Ondan sonra Allah, indi bir sözüm de var, gel de, ne istesin deyorsan, geldin çatdın oraya. Allah bir neymət de senden istedim, verersen yoksa yok. Çıxarışımı deyim size, hadisine bakın. Peygamberdendir. İ'lamu ennallaha, hakikaten Allah Ta'ala, yaqla yaqbalu duaan min kalbin gafil. Gafil insanlardan duanı kabul edemez. Gafil kimdir? Verdiğini unutup da. Unutmasan sen deyir, bir gayet öz ve gör, neyin var, neyin yok. Neyin var, neyin yok. Sen birden bir olmaz ki mevzuya daxil olasın. Elbette ki, deyiblər sənə bir nəfər səxavətlidir, çox səxavətli insandır. Kim ağız açır, kömək eləyər. İmanlı insandır, tarifliblər onu sənə. Heç sən de ondan bir dəfə də görüşməmsən, heç bilmirsən nə var, nə yox, o da sənə tanımır. Nömrəsini istəmirsən, almırsan. Yığmırsan ona, yığan kimi, salam, qardaş, mənə bir 5000 pul lazımdır, verə bilərsən. Fikirsən mənə bir, sən kimsən, bir özünü tanıtdır görək. Sənə kim verib nömrəni? Sən belə birdən-birə durmursan, salam pul verməni, belə şey olar. Birinci gələk özünü tanıtdırasan. Biraz da getdim də içəri. Həm neymətləri xatırlatmalısan, həm tanıtdırmalısan özünü. Vallahi mən deyim də mən kiməm. Mən günahkarım biriyəm, mən aciz bir insanam. Mənim belə yaxşı əməlim o qədər də yoxdur. Amma imanlı olmaq istəyirəm, tanıtdırsan özünü. Tanıttırırsan. Ondan sonra deyirsən Allah, sən nə qədər vermişsən mənə filan neymətlər, filan neymətlər. Ondan sonra deyirsən Allahım, mənə bir istəyim var, onu mənə ver. Bak, buna deyirlər ədəb. Fikir verdiniz? Duada da ədəbli olmaq lazımdır. Ədəbli. Allah ədəbli insanların dualarını tez qəbul edir. Və ondan razı qalar, istəklərini həyata keçirir. Şükür bu qədər mühüm məsələ. Ama bundan su istifadə edən insanlar olacaq həmişə. Şükürdən su istifadə edən insanlar. Özün birini gətirib evinə işlədir. Pulu məsələn tutaq 100 manat verməlidir. 50 manat çıxardır, verir. O deyir, naşükür olma, bunu qəbul elə. Naşükür olma. Hədis də deyirsən, ayə də deyirsən. Ona demək lazımdır ki, sən özün birinci cəmaatın haqqını zay eləmə. O da inşallah şükür əhli olar. Şükür də Allah eləyər. Sən narahat olma ondan. Sən özündən bir özünə qayıt. Buna sən 100 verməsən, 50 versən, sən onda şuna şükür olma. Yaxşı hədisləri də öyrənib, nə lazımdır bilir maşallah. Özünə nə lazımdır öyrənir də, bəşər belə də axı. Su istifadə eləmək olmaz mövzudan. Diqqət elə düz. Mən deyirəm şükür əhli olaq, yəni kimin müqabilində? Allahın qabağında şükür əhli olaq. O insanlar ki, təşəkkürə layiq olaraq da təşəkkür eləyək. Bəli, insan bu həddə olmalıdır. Və bu əlindən çıxmamalıdır. Hələ Subhanallah kəlməsinin fəlsəfəsi nədir? Subhanallah yəni nə? Nədir? Subhanallah yəni nə? Sən pak və münəzzəhsən. Yəni nədən? Yəni Allah bu insanlar ki pisliklər eləyir, bu qədər pisliklər, bu cinayət, o, bu. Burada sən əlin yoxdur, bu insandır. İxtiyar vermişsən, ixtiyardan su istifadə edib. Biz bilirik, sən Subhanallah. Sən paksan, paksan. Biz sənə inanırıq. Yəni, səni tanıyırıq biz sən necə Allahsan. İnsan da su istifadə eləyir bundan. Bəşər də su istifadə edir bundan. Subhanallah mənası da budur. Baxın, Allahın qabağında insan bu həddə gələ çata. Naşükür olmuyor.